Məktəblərimizdə dərs ili qurtarmışdır. Yaz yoxlama imtahanı günlərində uşaqlar açıq və təmiz havada dərslərini təkrar edirlər. Sovet məktəbliləri bir ildə oxuyub öyrəndiklərinə, əldə etdikləri biliklərə yegun vurur, vətən qarşısında, xalq qarşısında hesabat verirlər. Nömrəli məktəbin 10-cu sinifində oxuyan əlaçılardan Fəridə Bayramova birinci olaraq lövhəyə çıxır. O, öz biliyinə arxayındır. Məktəbi qızıl medalla qurtarmağı qət etmiş Fəridə, ilk imtahan günü həndəsədən 5 aldı. Şərqiyə Rıza Quliyeva da qızıl medal alacağına əmindir. İlim müvəffəqiyyətlə oxuyan Şərqiyə fizikadan da əla imtahan verdi. Bu qızların böyük arzuları vardır. Şərqiyə texnoloq olmaq niyyətindədir. Fəridə Bayramova isə teatr rejissoru olmaq istəyir. Ölkəmizdə bütün saadət yolları xoşbaxt gəncliyin üzünə açıqdır.